BMT'nin 48-ci İnsan Hüquqları Şurasının Ümumi Mübahisələr Sesiyasının bu dəfəki mövzusu Azərbaycanın işğaldan azad edilən Zəngilan rayonundan keçən və Araz çayına tökülən Oxçu çayının Ermənistan ərazisində fəaliyyət göstərən kombinat tərəfindən çirkləndirilməsi olub. Bildirilib ki, Oxçu çay sənaye tullantıları ilə çirkləndirilib, suvarma üçün yararsız hala gətirilib. Çaydakı balıqlar məhv olmaq təhlükəsi ilə üzləşib. Diasporla iş üzrə Dövlət Komitəsindən verilən məlumata görə bu barədə su, ətraf mühit və sağlamlıq üzrə Global İnstitutunun əməkdaşı Noah Kari məruza ilə çıxış edib. Qurumun verdiyi bəyanatda deyilir ki, bu addımla Təşkilat İnsan Hüquqları Şurasının və beynəlxalq ictimaiyyətin diqqətini Oxçu çayda yaranmış ekoloji təhlükələrə və kritik vəziyyətə cəlb etmək istəyir. İnsan Hüquqları Təşkilatının və Beynəlxalq Birliyin diqqətini Ermənistanla Azərbaycan arasında yerləşən Oxçu çayda yaranmış ekoloji böhrana cəlb etmək istəyirik. Çünki bu çay bölgənin ekosistemi üçün olduqca əhəmiyyətlidir. Buna görə də beynəlxalq təşkilatlar regionda yaranmış vəziyyəti nəzarət altında saxlamalı və təbiətin çirklənməsi ilə mübarizədə yardım etməlidirlər. Təbii resursların qorunmasının vacibliyi məsələsi beynəlxalq qanunlarda da öz əksini tapır. Belə ki, başqa ölkənin maddi ehtiyatlarına zərər verilməməsi onların qorunması öhdəlikdir. Müzakirələrdə o da vurgulanıb ki, suyun çirkləndirilməsi, tullantıların idarə edilməsi bölgədə çox ciddi bir problemə çevrilir və beynəlxalq birlik çirklənmənin qarşısının alınması və nəzarət mexanizmini hazırlamalıdır. Qurum beynəlxalq birliyi inkişaf hüquqlarına və heç bir əhəmiyyətli zərər verməmək öhdəliyinə əsaslanan sabit və ədalətli qərarlar hazırlanmasına yardım etməyə çağırıb. Oxçu çayı dünyanın ən çirkli çaylarından biridir. Çay əsasən ağır metallarla çirkləndirilir. Civə, kadmium, hətta çayın sularında qurğuşun belə var. Bilirik ki, bu maddələrdən ən təhlükəlisi qurğuşundur. Yəni, qurğuşun insanlarda xərçəng xəstəliyi yaradır, böyrək xəstəlikləri yaradır, uşaqlarda isə əqli çatışmazlıq yaradır. Oxçu çay bol sulu çaydır. Təəssüf ki, bugün onun suyu heç bir məqsəd üçün yararlı deyil. Oxçu çayı çirkləndirən əsas mənbələr Ermənistanın Sünik vilayətində yerləşən mədənlərdir. Hesablamalara görə, həmin ərazidə 30-dan çox çirklənmə mənbəyi var. Mədən tullantılarından əlavə ermənilər çaya məişət tullantılarını da axıdırlar. Vəfa Ağabalayeva, Leyla Abbasova, Bağır Kərimov, Xəbərlər.